Müslüman için bura en mukaddes ziyaretgahdır. Her bir Müslümanın ömür vakti arzusu, niyeti olur ki buranı ziyaret etsin. Şüphesiz ki hamıya bu nasip olmur, kismet olmur. Ancak bugün bize bu kismet olubdur. Bizim başka arzularımızda müstəqil Azərbaycanın bu beladan xilas olması, Azərbaycanın torpaqlarının tamamilə işğal olmuş torpaqlarının azad olması, müharibə son qoyulması arzumuz da yerinə yetəcəkdir. Eğer Allah bu arzunu, bizim bu arzumuzu yerinə yetirməyə imkan veribsə, demək o arzularımızın da yerinə yetirməsinə kömək edəcəkdir. Mən xoşbəxt adamam ki, 4 dəfə Məkkə ziyarətində olmuşam, bir dəfə rəhmətli atamla, 3 dəfə isə prezident kimi və etdiyim duaların arasında birinci duam torpaqlarımızın işğaldan azad edilməsi idi. Allahdan xahiş edirdim ki, mənə güc versin ki, biz torpaqları işğalçılardan azad edək. O xoşbəxtliyi bizə nəsib etsin. Biz yenə də dədə-baba torpağımıza qayıdaq. Və bir də Allah'a şükür edirəm ki, mənim dualarımı işidib, bu gücü mənə verib və biz gücümüzü səfərbər edərək bax, bu tarixi günləri yaşayırıq. Bu həqiqətən də tarixi günlər. Bəlkə də çox əsirlik Azərbaycan tarixində buna bənzər şərəfli ve gururlu günler olur.